Avropa Birliği ve Avropa Şurasının birgə proqramı çərçivəsində reportyorların azadlıq və təhlükəsizlik institutunun təşkilatçılığı ilə jurnalistlər üçün medianın özünü tənzimləmə mexanizmi mövzusunda bir günlük təlim keçirilib. Etik Jurnalistika Şəbəkəsinin direktoru beynəlxalq ekspert Aidan White'in apardığı təlimdə jurnalist etik davranış qaydalarının insan haqları uğrunda mübarizə ilə bir araya gəlməsi yolları müzakirə olunub. Təlimdə daxili və xarici, o cümlədən etibarlı özünü tənzimləmə sisteminin yaradılma mexanizmləri, medianın cəmiyyətlə əməkdaşlığının artırılması məsələlərinə toxunulub. Jurnalistlər etik qaydalara əməl etməli, dövlət isə müstəqil mətbuatın inkişafı üçün bütün zəruri imkanları tanımalıdır, deyən Aidan White, Azərbaycanda kütləvi informasiya vasitələrini indiki durumdan çıxarmaq üçün ilk növbədə media sahəsində ciddi islahatlar aparmaq gərək olduğunu bildirib. Təlimin sonunda reportyorların azadlığı və təhlükəsizlik institutunun rəhbəri Emin Hüseynov və Avropa Şurasının nümayəndəsi Şahin Abbasovun iştirakı ilə Aidan White təlim iştirakçılarına sertifikatlar təqdim edib.